sonu deyirsənsə evlilik mənasında soruşursansa elə son yoxdur. Amma hələ danışığımız uzun çəkəcək. Geçenin az sualını yaz. Daha da pis günlə səni görürüm. Daha da pis gün. TikTok'da daha bir dələduzlu forması geniş yayılıb. Belə ki, TikTok'da canlı yayım açaraq özlərini falçı, fala baxan, ekstrasens və digər müxtəlif adlarla təqdim edən şəxslər insanların gələcəyini gördüklərini iddia edirlər. İnsanlara kiçik informasiya verir, daha çox sual veriləndə isə jeton atıb sual verməyini tələb edirlər. Bu yalana aldanan yüzlərlə insan falçıların tələsinə düşür. Kimin ki levisi var, baxmayacağım, yalanınca yazmasın. Ay, insaf eləyin da, bay. Çox böyük şey istəyirəm, 50 matdır, verə bilmirlər. Getənin az sualını yaz. Biz də onların bu yalanını üzə çıxarmaq üçün TikTokda canlı yayımda fala baxan şəxslərin biri ilə əlaqə saxladıq. Mənim falıma baxan həmin qadın bildirdi ki, yaxın zamanda həyat yoldaşımdan boşanaraq ikinci dəfə ailə quracam. Halbuki mən nə boşanmışam, nə də ailə qurmuşam. Mən elə bil ki, yoldaşımla indi biz ayrıyıq, 3 aydır. Demək olar ki, 3 aydır ayrıyıq. Barışacaq yoxsa yox, onu bilmək istəyirəm. Adım yaşın anadır. Adım Firuzə, anamın adı Məlahət. Yaşımda 26. Oğlan adı yaşı anasının adı. Oğlanın adı Rəşad, anasının adı Firəngiz, yaşı 32. Geri çəkilən adlar boşanacaqlar yoxsa birləşəcəklər. İkisindən biri boşanmaq istəyir. Kimdir boşanmaq istəyən? Mən boşanmaq istəyirəm. Oğlan boşanmaq istəmir elə canım. Bəli. Barışmaq istəyir, cəhdlər eləyir. Elə bir dəfə də kəndiri kəsmək istəyirsən? Hə, elə bir dəfə ilə bitsin istəyirəm. Oğlun sana niyə bu qədər pis yiyilik canım? Onun pis yollarından sən bezibsən. Bəli. Gördüm. Canım, sənin əlindədir. İstəsən boşanacaqsan, əyəri yerə möhkəm verəsən, sənə deyirəm. Bu evli açarın, qapısını açarın səndədir. İstəsən əyəri dirib boşanacaqsan, istəməsən mənə... Yalvarıb eləsən, boş ver desən, belə elədən, ya barışıq desən, gəl barışıq. Uşağın var sənin canın, baxma bilir. Yox, uşağımız yoxdur. Cavan ailəsiniz. Bəli. O, heyf, heyf. Sənə heyf qızım, ona yox, sənə heyf. Hı. Ona görə ki, o kişidə nə var? Gedəcək birini alacaq. Sən üzü əldən çıxmış sayılacaqsan. Bir adım üzü ki, eləyibdir sənin, uzaq olmasın. Yəni, biz barışsaq da ailəmiz axıra qədər getməyəcək. Nə görürsünüz ondan bağlı? Barışmaqlarla, görək bunlar boşanmasalar bir yerdə qalsalar, xoşbəxtlik görünüm, xeyr. Daha da pis günlə səni görürüm, daha da pis gün. Xeyr. Sən başqa bir insanla nali həyatı qoyacaqsan, boşanan kimi, tez bir vaxtda. İlahiyyatçı Fuad Qarayev bildirdi ki, İslam dininə görə fala baxdırmaq da, falçılıq etmək də haramdır. Yəni, dinimizdə falçılıq yoxdur, falçılarla bağlı Allah Resulünün qəti şəkildə tapşırığı var, falçıya gedəndə, falçılıqla məşğul olan da lənətlənmiş sayılır. Yəni biz ona el arasında baxıcılıq deyirik. Kimisə bəxtinə baxmaq, kimisə taliyi haqqında öncədən məlumat vermək İslam'a görə bəyənilən bir hal deyil. Namik 16 bu ali məktəbə qəbul olacaq mı? Bəli, pullu. Hara qəbul olacaqsa pullu olacaq. Sosioloq Mail Yağubun sözlərinə görə isə falçılara üst tutan insanlar əsasən tənbəl və iradəsi zəif olan insanlar olur. Fala baxdırmaq bu kimi problemlər var və bu gerizəkalılığın əlamətidir. Gerizəkalılıq. Məntiqli insan, öz həyatını düşünən insan, savadlı insan, mütaliyyəli insan heç vaxt falçıların toruna düşməz. Falçılara o adam müraciət edir ki, o ya tənbəldir, tənbəldir, iş görmək istəmir. Ya düşüncəsizdir, öz həyatını düşünüb tənzimləyə bilmir. İradəsi zəifdir. Bax, belə adamlar falçılara müraciət edir. Yoxsa möhkəm iradəli, düşüncəli, təfəkkürlü insan, zirənc insan, iradəli insan, işləyən, çalışan insan, öz həyatını düzüb qoşan, yaradan insan falçıya niyə müraciət etsin ki? Daxili İşlər Nazirliyindən isə bildirildi ki, həmin şəxslər nəzarətə götürülüb, araşdırma aparılır. Əgər artıq həmin şəxs bir neçə nəfərə
bu qanunsuz xidmətlərin göstərilməsini təklif edirsə və yəni onlardan daha çox pul alırsa, yəni 500 manat keçirsə artıq bu dələd uzluqdur. Cinayət Məcəlləsinin 178-ci maddəsinə tövsif olunur. Bu sosial şəbəkələrdə belə bir səhifələr mövcuddur və bu səhifələr polis tərəfindən tam nəzarətə götürülüb və hər biri ilə də bağlı araşdırma aparılır.